Karantin qaydalarını pozaraq bölgələrdən paytaxta, eləcə də əks istiqamətdə sərnişinlərin hərəkətinə şərait yaradan sürücülər polis əməkdaşları tərəfindən saxlanılıblar. Həyata keçirilən əməliyyat nəticəsində bu qanunsuz fəaliyyətlə məşğul olan Ağstafa rayon sakini Pərvin Tatarov və onun həmyerlisi Azər Emo MMC-nin rəhbəri Elkin Xasməmmədov tutulub. Araşdırma zamanı məlum olub ki, Elkin Xasməmmədov pul müqabilində təsisçisi olduğu şirkətin adından Pərvin Tatarovun paytaxta gətirdiyi sərnişinləri icazə portalından qanunsuz olaraq qeydiyyatdan keçirib. Bununla da hər iki şəxs xüsusi karantin qaydalarını pozublar. Mənə də bu sənəti təqdim edən Xasməmmədov Elkin şirkətə qeydiyyatı alıb. Həmin sərnişinləri mən Bakıya gətirdikdə Elkin portala salırdı. Hər sərnişinə də 10 manat pul verirdi. Daşımaçılıq fəaliyyətində məşğul olan, öz vənasında məşğul olan Tatarov Pərvin Bayramoğlu'na özünə və daşıdığı sərnişənlərə icazə vermişəm, hər biri üçün 10 manat onlara icazə vermişəm və qaydalara pozmuşam. Bu əməlimə görə də peşmanım. Polis əməkdaşlarının həyata keçirdikləri daha bir tədbir zamanı isə karantin qaydalarını pozaraq Bakı şəhərindən Astara rayonuna sərnişin daşımaqla məşğul olan İmran Qəhrəmanov saxlanılıb. Bu şəxs rayon qeydiyyatında olan yaxın qohumlarının şəxsiyyət vəsiqələrini götürərək karantin postunda güya həmin adamları apardığını bildirib və polis əməkdaşlarını aldatmağa cəhd göstərib. Araşdırma zamanı isə onun sərnişinlərinin şəxsiyyət vəsiqələrini təqdim etdiyi şəxslər yox, qeydiyyatı paytaxtda olan başqa insanların olduğu məlum olub. Sərnişinləri Bakıya sıra daşıyırdım. Özümdə olan rayon qeydiyyatında olan qohumlarımın pasportunu üstümə qoyub, Bakı qeydiyyatında olan vətəndaşları ələt postuna çatanda öz qohumlarımın rayon qeydiyyatında olan pasportlarımı ələt postunda göstərib rayona çıxardırdım. Çıxartdığım vaxtı polis əməkdaşları tərəfindən tutulmuşam. Etdiyim cinayətə görə də peşmanam. Oborçu sürücülərə də məsləhətim budur ki, mənim etdiyim səhvi bir daha etməsinlər, karantin rejimlərinə riayət etsinlər. Hər üç şəxs barəsində Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Karantin qaydalarını pozan Pərvin Tatarov, Elkin Xasməmmədov və İmran Qəhrəmanov barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir.